Əsgəran Əsgərandan gəldik. Hə. Ermənilər sizi Zaho götürdülər, sonra buraxdılar. Hə? Hə, Əsgərana getdilər. Əsgəranın milisiya şöbə. Oradan da bizi buraxdılar. Dəyişdilər burada canlandı. Oradan da orada kişilər ilə döyüldülər ki. Əhməd. Əhməd, sən qardaşsan da. Əhməd, əlin harda yaralandı sənin? Xocalıda. Necə oldu? Gələk evdəydi, ermənilər gəldilər. Apıcan aldılar, onunla mənim yaraladı. Necə? Avtomat. Hə. İndi necəsən? Yaxşı. Yaxşısan. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Qalan bu uşaqlar sizindir. Bəli, mənimdir. 6 nəfərim var. 5-i oğlan uşaqdır, biri qızdır. Gecə kujer elədilər, silahlarla qadını qutar-qatar vurdular. Kişi əlbəhəl yaralandı, sonra uşaqlar qaldı. Uşaqlar qutar-qatar vurdu, vurandan sonra hücum elədilər, evə girdilər. Qranatı attı, qazları buraxdı, bizi partladanda uşaqlar əlini qaldırdı ki, bizi vurmuyor. Ona görə bizi yandırmadılar, bizi çıxartdılar. Onlar olmazımızı apardılar, biz də yığdılar, maşına Əsgərana tökdülər. Sonra bizdə... Əsgərandan sonra var bağışlayın. Əsgərandan sonra... Əsgərandan sonra dəyişdirdilər, meyitlərlə bizi dəyişdirdilər.